Amerikalılar günəş tutulmasına görə çox həyəcanlıdır. Mən bir ildən çoxdur buna hazırlaşıram və avqustun 21-inə görə çox həyəcanlanıram. Milli Fəza və Kosmos Muzeyinin astronomiya mütəxəssisi Genevieve de Messiers bu ay baş verəcək günəş tutulmasını valehedici fenomen adlandırır. O deyir ki, bu xüsusi günəş tutulması olacaq. Çünki Birləşmiş Ştatların bir sahilindən digər sahilinə kimi hər yerdə onu izləmək mümkün olacaq. Son 99 ildə isə belə bir şey baş verməyib. Lakin ölkənin yalnız kiçik bir hissəsində, 14 ştatı əhatə edən 114 kilometrlik ərazidə günəşin tamamilə tutulmasına şahid olmaq mümkün olacaq. Burada, Vaşinqtonda isə insanlar günəşin sadəcə 80%-nin tutulmasını görəcək. Muzeydə isə bu hadisəni izləmək üçün xüsusi məntəqələr quraşdırılacaq. Burada xüsusi prezentasiyalar və tədbirlər keçiriləcək. Bundan əlavə, təhlükəsiz günəş teleskopları yerləşdiriləcək. Teleskopların olduğu məkanlara gedə bilməyənlərə isə muzey günəş eynəkləri paylayır və onlara eynəyin təhlükəsiz istifadə qaydalarını baş salır. Eynəklərdən təhlükəsiz bir şəkildə istifadə etmək üçün sadəcə olaraq eynəyi taxıb günəşə baxmaq lazımdır. Amma ən əsası odur ki, bitəndə aşağı baxıb daha sonra eynəyi çıxarmalısınız. Əks təqdirdə birbaşa günəşə baxmış olacaqsınız. Bu da gözlərinizi ağrıda bilər. Muzeyin web saytında günəş tutulmasının xüsusi eynəklər və ya teleskop olmadan izləməyin təhlükəsiz yolları izah edilir. Məsələn, bir kağız parçasında deşiklər açmaq olar ki, beləcə günəş tutulmasının əksini izləmək mümkün olsun. Avqustun 21-də günəş ayın eyni cizgidə olacağı anı izləmək üçün minlərlə insanın muzeyin ictimai rəsadxanasını ziyarət edəcəyi gözlənilir.